qələbəsinin səbəb və nəticələri. Regiondakı yeni reallıqlar, mövcud vəziyyətdə qarşıda duran məsələlərə dair həm beynəlxalq ictimaiyyətə, həm də Ermənistan rəhbərliyinə açıq və mövcud vəziyyətə adekvat mesajlar verdi. Təfərrüatları isə qonaqlarımızla müzakirə edəcəyik. Xoş gördük, hörmətli tamaşaçılar. Müzakirəyə dəvət etdiyimiz qonaqlar, Milli Məclisin deputatı Arzu Nağıyev, siyasi şərhçi Elçin Mirzəbəyli, eyni zamanda Prezident yanında Dövlət İdarəçiliyi Akademiyasının professoru Elçin Əhmədovdur. Xoş gəlmişsiniz. Təşəkkür edirəm vaxt tapıb bu studiyamıza gəldiyinizə görə və biz əgər həm iki gün əvvəlki görüşə, həm də bugünkü həmsədirlərin İravandakı görüşünə nəzər salırıqsa, ümumiyyətlə Bakı görüşünə həm də bir ifadə işləndi mediada, çağırılmamış qonaq. Münaqişə artıq tarixə qovuşub, münaqişə artıq həll olunub və sual versəm sizə ki, bu münaqişənin həllində, bu münaqişənin həllinə cavabdeh olan institut kimi, ATƏT-in Minsk qrupunun fəaliyyəti necə oldu? Yəqin ki, bu sual hər üçünüz üçün ritorik olacaq bir qədər və elə bu ritorik sual verməmək üçün və ümumiyyətlə, söhbətimizin əvvəlində həm də regiondakı mövcud reallığın nədən ibarət olduğundan bir şərhini vermək üçün istəyərdim elə cənab prezidentin görüşdə səsləndirdiyi bir iqtibasa nəzər salaq, həm də söhbətimizə istiqamət vermiş olaraq. Daha sonra söhbətimizə başlayacaq. Hazırda regionda tamamilə yeni vəziyyət mövcuddur. Azərbaycan 30 ilə yaxın davam edən münaqişəni həll etdi və buna güc yolu ilə və siyasi vasitələrlə nail oldu. Mən həmsədr dövlətlərin başçılarından olan Prezident Putinin dedikləri ilə razıyam ki, Dağlıq Qarabağ münaqişəsi artıq tarixə qovuşub. Mən də həmin fikirdəyəm. Təəssüflər olsun ki, Minsk qrupu münaqişənin həllində heç bir rol oynamayıb. Halbuki bunu etmək üçün Minsk qrupu 28 il ərzində müvafiq mandata sahib idi. Mən son 17 il ərzində danışıqlarda iştirak etmişdim. Lakin müharibə zamanı dediyim kimi, Minsk qrupunun ideyalarla çıxış etmək və yaradıcı olmaq istiqamətində müəyyən fəaliyyəti olsa da, bunlar heç bir nəticə verməmişdir. Reallıq bundan ibarətdir. Bəli, mənə gəlir ki, burada artıq şərhə ehtiyac yoxdur. Heç bir rol oynamayıb və prezidentin səsləndirdiyi ifadə bundan ibarətdir. Biz onda müzakirə edək ki, niyə bu məsələdə ATƏT-in Minsk qrupu heç bir rol oynamayıb və ümumiyyətlə, bu bacarıqsızlıqdan yoxsa istəyin olmamasından irəli gəlir. İlk olaraq bu məsələdən başlayıq arzuma. Bilirsiniz, cənab prezident də çox mühüm məsələyə toxundu. ATƏT-in Minsk qrupunun həmsədirliyində təmsil olunan hər bir dövlətin regionda öz marağı vardır. Ona görə də bu məsələdə onlar sadəcə olaraq, adekvat olaraq, necə deyərlər, deklarativ bəyanatlardan o yana keçmədilər. Məlum məsələdə, hətta 44 günlük müharibə ərəfəsində də ATƏT-in Minsk qrupunun həmsədirliyində təmsil olunan dövlətlərin rəhbərləri, daha doğrusu Fransa, demək olar ki, sadəcə olaraq Azərbaycana qarşı olan fikrini ortaya qoyurdu. Lakin hər bir dövlətin hansısa dövlətə qarşı öz fikirləri ola bilər. Çünki xarici siyasətdə hansısa dostluqdan, qardaşlıqdan söhbət getmir, ümumi maraqlı söhbət gedir. İstisna olaraq bəzi dövlətlər arasında çox yaxınlıq var, ümumi maraqlıq var, dil var, din var. Yəni, Türkiyə-Azərbaycan münasibəti bunun bariz nümunəsidir. Çox üzr istəyirəm. Yəni, təbii ki, burada geosiyasi maraqlar ola bilər. Amma əgər münaqişənin həll olunmasında mandat sahibisənsə, burada yəqin ki, tərəf kimi çıxış etməkdə bir qədər qüsur var. Təbii. Siz söhbətinizdə də qeyd etdiniz ki, əsas məsələ ondan ibarətdir ki, onlara münaqişənin həll edilməsi, sülh yolu ilə həll edilməsi ilə bağlı mandat verilmişdir. Lakin onlar bu mandatdan istifadə etmədilər. Sadəcə olaraq Azərbaycana və ümumiyyətlə regiona səfərlər edərək öz missiyalarını bitmiş hesab etdilər və Birləşmiş Millətlər Təşkilatının ümumiyyətlə Dağlıq Qarabağla bağlı sülh yolu ilə həll olunması vacib olan 4 qətnaməsinin heç birində bunların rolu olmadı və onların icrasını bunlar çatdıra bilmədilər. Məhz buna görə də belə bir vəziyyət alındı. Yəni, müharibənin ümumiyyətlə həll yolu, sülh yolu idisə,
bu yolu bunlar edə bilmədi və artıq bu müharibənin məhz hərb yolu ilə, münaqişənin hərb yolu ilə həlli gündəmə gəldi və düşünürəm ki, cənab prezident də çox mühüm məsələni toxundu ki, bu münaqişə hərb yolu ilə həll oldu. Vaxtı ilə deyəndə ki, bu tək sülh yolu ilə həll olmur. 17 il cənab prezident də qeyd etdi ki, bu görüşlərdə bizim çox mühüm əmək, necə deyərlər, məmurlarımız iştirak edirdi. Eyni zamanda onlar Kaspi Şikin rəhbərliyi ilə müəyyən monitorinqlər keçirdilər. Lakin bunların hamısı görüş naminə keçən görüşlər kimi yadda qaldı. Ona görə də bu məsələnin həlli məhz hərb yolu ilə həll olundu. Yəni ki, sülh yolu ilə həll olunasın məsələni Azərbaycan yenə deyirəm, hərb və siyasi yolla həll etməyə nail oldu. Burada da onların heç bir rolu olmadı. Ona görə də məhz onların bu gəlişi demək olar ki, bir qonaq qismində biz qəbul etməyə hazırıq, gəldilər, öz fikirlərini bildirdilər və təbii ki, bunların qarşısında artıq başqa məsələləri qaldırmaq lazımdır. Yəni, indiyə qədər olan məsələlər yerinə yetməsə də, müəyyən qədər biz dünyəvi dövlət olduğuna görə, hər bir dövlətlə ayrı-ayrıqda diplomatik münasibətlərimiz olduğuna görə, yəni biz ATƏT-in Minsk qrupunun həmsədirlər deyilir, üzvlərində biz də təmsil olduğumuza görə bunu digər məsələlərin həllində bunlardan istifadə etmək olar. Fakt budur. Onda istəyərdim elə fikrinizin sonunda səsləndiyiniz ifadəni bir qədər də genişləndirir. Bu həm də gözlənti məsələsidir. Etiraf edək ki, 30 ilə yaxın müddətdə müxtəlif bir periodlar var idi. Həm də cəmiyyətimizin, həm də bir gözləntisini biz burada qeyd edə bilərik. Təbii ki, müxtəlif dövrlərə görə müxtəlif gözləntilər var idi və ümumiyyətlə, son dövrlərdə ATƏT-in Minsk qrupunun özü haqqında hansı fikrə sahib idi və hazırda da cəmiyyətin hansı fikrə sahib olduğu yəqin ki, heç onların özlərinə də məlumatsız deyirlər bu barədə. Amma istənilən halda bundan sonraki prosesdə də iştirak məsələsi var. Biz öz təcrübəmizdən çıxış edib növbəti dövr üçün həm də yeni reallıqlar fonunda gözləntilərimizi dəyişə bilərimi və yaxud hər hansı bir fəaliyyət gözləyə bilərimi, yoxsa necə? Gözlənti əslində Ülfət müəllim yox idi prinsip etibarilə. Bu gözləntinin əsas səbəblərindən biri Azərbaycan prezidentinə, Azərbaycan xalqının olan etimadı idi. Yəni, ATƏT-in Minsk qrupundan ona görə müəyyən gözləntilər və ümid vardı ki, Azərbaycan bu prosesdə iştirak edirdi. ATƏT-in Minsk qrupunun həm sədrlərindən ayrı-ayrılıqda və format olaraq heç bir gözlənti yox idi. İctimai rəyi də bunu açıq şəkildə ifadə edirdi. Şübhəsiz ki, bu müddət ərzində ATƏT-in Minsk qrupunun sərgilədiyi mövqi, davranışlar prinsip etibarilə bundan sonraki prosesdə, Minsk qrupunun həmsədir ölkələri üçün, iştirak etmələri üçün prosesdə hər hansı bir ümid yeri qoymur. Nəticə etibarilə nə edəcəklər, nəyə nail olacaqlar, hansı fəaliyyət göstərəcəklər. Cənab Prezident öz çıxışında açıq şəkildə ifadə etdi. Bu, illər ərzində Minsk qrupunun fəaliyyətinin əsas təməl prinsiplərindən biri münaqişənin həll olunmamasına nail olmaqdan ibarət olub. Yəni, status quo qorunub saxlanılsın. Nə üçün? Söhbət hətta onların tərəflərdən birinin maraqlarının təmin etməsindən də getmir. Mövcud status quo-nun saxlanılması münaqişənin daim alovlanmasına zəmin yaradırdı və regionda münaqişə ocağının xarici müdaxilələr üçün açıq bir şəraitdə saxlayırdı. Bu da istər-istəməz, həm sədr ölkələrin hər birinə və yaxud onların maraqlarından çıxış edən ayrı-ayrı qüvvələrə bu və digər vaxtda, istədikləri zaman kəsiyində, regiondakı təsir dairəsində olan qüvvələrlə maraqlarının uzlaşmadığı təqdirdə müdaxilə etmək üçün müəyyən imkanlar yaradı. Və təbii ki, onların əsas məqsədi mövcud status quo-nu qoruyub saxlamaqdan ibarət idi. Bu aspektdən isə indiki şəraitdə münaqişə həll olunub. Prinsip etibarilə Azərbaycan hər bir siyasi yolla bu münaqişənin həllinə nail oldu. Və Minsk qrupun bundan sonraki proseslərdə iştirakı necə ola bilər? Həmsədrlərdən biri iştirak edir. Aydın məsələdir. Rusiya sülh məramlıları bölgədədirlər. Digər iki həmsədrin prosesdə rolu çox yüksək qiymətləndirildi. Təbii, prosesdə onların Amerika Birləşmiş Ştatları və Fransanın iştirakı nə yeniliklər gətirə bilər? Düşünürəm ki, hər hansı bir yenilikdən söhbət gedə bilməz. Əgər etimadlı münasibətlərin formalaşmasından söhbət gedirsə, bu artıq həmsədrlərin missiyasından, funksiyasından asılı olan məsələ deyil. Amma bu artıq Ermənistanın
davranışlarında nasıl bəli? Münaqişə həll olunubsa, axı bundan sonraki mərhələdə də bir fəaliyyət olmalıdır. Burada həm də yəqin ki, fəaliyyət proqramı və yaxud yeni bir fəaliyyət proqramına da ehtiyac var. Çünki münaqişə həll olunub, münaqişəyə şübhəsiz, münaqişədən sonra post-münaqişə dövrü üçün əslində infrastruktur layihələrinin həyata keçirməsi, kommunikasiyaların açılması, dövlətlər arasında münasibətlərin qurulması, formalaşması, sülh prosesinin tənzimlənməsi, kaklar arası münasibətlərin tənzimlənməsi və s. və ilaxır bu istiqamətdə işlərin görülməsinə ehtiyac duyulacaq. Amma bu günə qədər AKTT Minsk qrupunun funksiyası, eyni zamanda ATT daxil olan digər ölkələrin prosesdəki iştirakında nəticə etibarilə heç nəyə nail olunmuyub. Yəni, o xalq diplomatiyası, xalqlar arasındakı münasibətlərin tənzimlənməsi ilə bağlı proyektlər, layihələr həm ATT çərçivəsində həyata keçirilmişdi, həm də şərq tərəfdaşlığı proqramı çərçivəsində həyata keçirilmişdi. Nəticə nədən ibarət olunmuşdu? Və nəticə etibarilə heç bir uğur baş verməmişdi. Çünki məqsəd yenə də münaqişənin həll olunmasına xidmət eləmirdi. İndiki şəraitdə və bütün bu etimadsızlıq mühitindən sonra, münasibətlərindən sonra, ATT-in Minsk qrupunun bu illər ərzində sərgilədiyi fəaliyyətsizlikdən sonra, hansı etimad oluna bilər ki, onlar hansısa prosesdə yer alacaqlar və bunun uğurla başa çatdırılmasında maraqlı olacaqlar. Bəlkə yenidən münaqişənin alovlandırılmasına cəhd göstərəcəklər, bəlkə yeni ocaqlar yaratmaq marağında olacaqlar, bəlkə ümumiyyətlə iki xalq arasında münasibətlərin daha da kəskinləşməsi üçün müəyyən addımlar atacaqlar. Bunu heç kim təminat verə bilməz, çünki Minsk qrupunun həm sədrləri bunun üçün heç bir əsas yaratmayıb. Təşəkkür edirəm. Qeyd olunan istiqamətlərlə bağlı təbii ki, heç mənim sizin də fikirlərinizi alacaq. Amma indi istəyərdim daha bir hissəyə nəzər salaq görüşdən. Bu görüşü biz həm də bir diplomatik masterclass kimi və yaxud diplomatik dərs kimi də qiymətləndirə bilərik. Və çağırılmayan qonaqlar ifadəsinə toxunmuşdu və dəvətlə bağlı istəyərdim elə Cənab Prezidentin çıxışının sonunda səsləndirdiyi fikir. Eyni zamanda həmsədirlərin fikirlərindən bir hissəyə nəzər salaq, daha sonra söhbətimizi davam etdirəcək. Bununla mən sözlərimi yekunlaşdırıram ki, sizi dinləyim. Çünki bura gəlmək sizin ideyanız idi. Bunu bir daha kameralar qarşısında deyə bilərəm. Mən Minsk qrupunu səfərə dəvət etməmişəm. Lakin mənə məlumat verəndə ki, Minsk qrupu gəlmək istəyir, dedim, gəlsinlər, etiraz etmirəm. Bəlkə onların mənə sözləri var. Əgər siz bunu kamera qarşısında söyləmək istəyirsinizsə, buyurun. Əgər istəmirsinizsə, mən onlara deyim, getsinlər. Necə istəsəniz? Buyurun, sizi dinləyirəm. Mən sizin tərəfinizdən verilən maraqlı təklifləri yüksək dəyərləndirirəm və biz bunun üzərində çalışacaq və tərəflərin iradəsinə uyğun olan variantı tapmağa vasitəçi olaraq çalışacaq. Mənim hökumətim qırığına son qoyan atəşkəsi alqışlayıb. Biz noyabrın 9-undan 10-una keçən gecə əldə olunmuş razılaşmanın bütün müddəalarına çox müsbət yanaşırıq. Hadisələrin cərəyan etməsinin yeni gündəliyini anlayırıq. Siz də qeyd etdiniz ki, regiona qərəzsiz və kollektiv qaydada sabitliyin, rifahın gətirilməsi üçün tamamilə yeni bir vəziyyət yaranıb. Hazırda yeni vəziyyət yaranıb. Hamımız anlayırıq və etiraf edirik ki, indi qarşımızda yeni reallıqdır. Hesab edirəm ki, sizinlə söhbət aparmağımın əsas səbəbi sizin mövqeyinizi daha yaxşı anlamaq idi. Siz həmin mövqeyi açıqladınız və birazdan sonra biz hadisələrin sonra necə cərəyan edəcəyi ilə bağlı təfərrüatları müzakirə edəcəyik. Hazırda cari vəziyyət fərqlidir. Bəli, söhbətimizin əvvəlində o haqqında danışdığımız yeni reallıqlarla bağlı həmsədirlərin də vahid fikrini görmüş olduq. Və Elçin məhəm, siz o şəxslərdənsiniz ki, həm də bu prosesi elmi müstəvidə araşdırmışsınız, araşdırmanızın mövzusu olub. Biz bilirik ki, bu tip görüşlər və bu tip diplomatik danışıqlar həm də eyhamlarla müşahidə olunur və biz həmçinin Cənab Prezidentin bir neçə dəfə tarixi istinad etmələrini də şahidi olduq. Burada alt mənaları istəyərdik bir qədər sizdən açar. O eyhamlar nədən ibarətdir və ümumiyyətlə siz həm də bu prosesin iştirakçısı kimi hansı fərqli xüsusiyyətləri burada özünüz üçün seçmiş olunuz?
Çok sağ olun. Aslında Cənab Prezidentin sözünün sonunda söylediği fikirler çok şey deyir. Yani ki, Cənab Prezident qeyd elədi ki, mən dəvət etməmişəm sizi, amma istəmişsiniz, gəlmişsiniz. Ona görə də nə sözünüz varsa deyin. Xatırlayarsa, Cənab Prezidentin həm müharibənin gedişində verdiyi müsahibələrdə, bütün yəni ki, xarici kanallara verdiyi müsahibələrdə mütləq ATƏT-in Minsk qrupu ilə bağlı suallar olurdu. Və biz müharibənin gedişində bir neçə şəhəri artıq azad eləmişdik, hələ Şuşanı azad etməmişdik. O mərhələ gəlib çatmışdı ki, artıq xeyli uğurlarımız var idi. Və axırıncı müsahibələrindən birində Cənab Prezidentə sual verəndə ki, ATƏT-in Minsk qrupunun fəaliyyətinin perspektivini necə görürsünüz? Cənab Prezident çox gözəl, ona məntiqli bir cavab verdi ki, münaqişənin nizama salınmasında prinsiplər var, baza prinsipləri var. O baza prinsiplər ondan ibarət idi ki, 5 rayonun qaytarılması, sonra 2 rayonun qaytarılması, ondan sonra isə Dağlıq Qarabağa məcburən köçkün düşmüş Azərbaycanların qayıtmasından sonra status məsələsinə baxıla bilərdi. Amma Cənab Prezident qeyd elədi ki, əgər biz hərbi müstəvidə artıq məsələni 7 rayonu əgər azad etsək, artıq bu proses bitsə, biz Minsk qrupu çərçivəsində nədən danışacaq? Masada nə qalacaq ki, nədən danışacaq? Bax, Cənab Prezidentin bugünkü Minsk qrupuna verdiyi o sual, məsələ o idi ki, sözünüz varsa deyin. Yəni, onlar artıq nəyi müzakirə edəcəklər bundan sonra? Və siz qeyd elədiniz, həm də Cənab Prezidentin burada bütün müsahibələrində və xüsusilə də Minsk qrupu həmsədirlərinə verdiyi o 44 günlük Azərbaycanın həm hərbi, həm siyasi diplomatik qələbəsini şərtləndirən amilləri və Ermənistanın təcavüzkarlıq siyasətini açıqlayarkən, nə üçün bir mənalı şəkildə dedi ki, ATƏT-in Minsk qrupunun heç bir rolu olmamışdır? Axı 28 il keçib, böyük bir dövrdür. Bu dövrdə biz o dövrü nə üçün yaranmışdı Minsk qrupu? Bəzən deyirlər ki, Minskdə yararıbdı qrup, ancaq belə olmamışdı. 92-ci ildə biz ATƏT-ə yanvar ayında üzv olduqdan sonra münaqişədə hələ Şuşa işqal olunmamışdı. 92-ci ilin mart ayı idi. O vaxt Belarus bir neytral dövlət olduğu üçün özlərinə öhdəlik götürdü ki, tərəflər arasında qaçqınlar öz torpaqlarına qayıdandan sonra sülh sazişi imzalanma mərasimi olsa, o sülh sazişi Minskdə çağırılacaq konfransda imzalansın. Və Minsk konfransının işini sürətləndirmək üçün isə eyni adlı qrup yaratdılar. 9 dövlət və Ermənistanla, Azərbaycanla bir yerdə 11 dövlət oldu. Bu 11 dövlət o vaxt həmsədri institutu yox idi. 92-94-cü illərdə bir sədr var idi. Mario Rafael İtaliya nümayəndəsi idi və ona da mandat verildi. 92-94-cü illərdə. Yəni Budapeşt sammitinə qədər həmsədri institutu yaradılana qədər. Və o dövrdə də bilirik ki, BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi qəbul edilmişdir. Və Minsk qrupu yaradılandan sonra Minsk konfransının çağırılması üçün o işləməli idi. Yəni, sülhü təmin eləmək üçün, yəni, münaqişənin nizama salınması üçün yaradılan Minsk qrupu biz 28 il sonra artıq bizə aydın oldu ki, yəni 28 il sonra yox, artıq bir neçə il idi ki, artıq Azərbaycan dövləti, Azərbaycan cəmiyyəti üçün aydın idi ki, bu yararsız bir qurumdur. Və bu nəinki ayrı-ayrı vaxtlarda münaqişənin nizama salınmasına səy göstərdi. Hətta çox vaxt onun mövqeyi Ermənistanın mövqeyi ilə üstə düşürdü. Və götürək birinci mərhələni BMT Təhlükəsizlik Şurasının qətnamələrinin yerinə yetirməsi 822, 53, 74 və 84. 822 sayılı qətnamə Kəlbəcərin işğalı ilə bağlı, 53 sayılı qətnamə Ağdam işğalı ilə bağlı idi. O biri 74 sayılı isə 3 rayon işğalı ilə bağlı. Həmin rayonların işğalı ilə bağlı BMT Təhlükəsizlik Şurasının qətnamələrinə əsasən ATƏT-in Minsk qrupu təxirə salınma tədbirdə qrafik hazırladı. O qrafiki yerinə yetirmək üçün Azərbaycana və Azərbaycana təklif elədi. Amma o qrafikdə Azərbaycanı razı salmayan məsələlər var ki, Azərbaycan qoşunları geri çəkilməli idi. Yəni, bu ilk prosesdən, ilk günlərdən bu özünü göstərdi. Və bu proses, yəni ki, 93-cü ildə qətnamələrin yerinə yetirilməsində biz heç bir irəliləyişə nail ola bilmədik. Həm Ermənistan təcavüzkarlıq siyasətini yeridərək digər 7 rayonu işğal eləmişdi, həm eyni zamanda da Minsk qrupunun göstərdiyi çox saylı görüşlərin nəticəsi heç oldu. Sonra isə həmsədlik institutu yaradılandı 94-cü ildə Budapeştdə Rusiya ilə Finlandiya oldu deməli 2 il həmsədlik həyata keçirdilər. O dövr Lissabona qədər davam elədi. O dövrdə demək olar ki, çox saylı görüşlər yenə də
ATƏT-də bir konsensus vermək mexanizmi var. Necə ki, BMT-də veto hüququ var, ATƏT-də də konsensus vermək hüququ var ki, Ermənistan hər dəfə bu məsələni pozurdu və bu məsələdə şərtlər qoydu, Dağlıq Qarabağı tərəf kimi tanınmasına çalışırdı danışıqlarda, amma Minsk qrupunun mandatında yazılmışdı ki, münaqişənin tərəfləri Azərbaycan və Ermənistandır. Və ayrı-ayrı vaxtlarda bu oldu. Ondan sonra 97-ci ildə onların irəli sürdüyü həmsədli 3 artıq 96-cı ildə Lissabonda artıq həmsədli institutu 3-ə çatdırıldı və Birləşmiş Ştatlar, Fransa və Rusiya oldu. Və o vaxtdan indiyənə qədər rəqəmlərlə deyə bilərəm ki, 33 həmsədr olubdu. Müxtəlif vaxtlarda onlar dəyişiliblər. 33 həmsədrdən biri İtaliya, biri deməli İsveç, biri isə Finlandiya nümayəndəsi olubdu. 13-ü Amerikadan, 10-u Fransadan, 7-si də Rusiyadan olubdu. Və bu həmsədrlərin irəli sürü təkliflər paket, mərhələli, ümumi dövlət. Paket variantı oydu ki, Dağlıq Qarabağ status məsələsi ilə 7 rayonun azad edilməsi eyni vaxtda həll olunmalı idi. Mərhələli oydu ki, 7 rayon azad olunmalı idi. Sonra Dağlıq Qarabağın statusuna baxılmalı idi. Və bu hər ikisi, bəzi məsələlər Azərbaycan razı salması, Azərbaycan qəbul elədi, Ermənistan qəbul eləmədi. Üçüncü təklifi 98-ci dəmçədirlər gətirəndə ümumili lider onu bir dəfəlik rədd elədi. Çünki ümumi dövlət ideyası dünya praktikasında mövcud deyil idi, o müstəqillik anlamına gəlib çıxırdı. Və burada artıq demək olar ki, Minsk qrupu dalana dirəndi. Və 99-cu ildən Birləşmiş Ştatlarda başlayan Vaşingtonda aprel ayında prezidentlər səviyyəsində danışıqlar artıq prezidentlər səviyyəsində 54 O vaxtdan indiyənə qədər 54 belə görüş keçirildi. Və o görüşlər müxtəlif mərhələlərdə oldu, ayrı-ayrı vaxtlarda Minsk qrupu ora qatıldı, ayrı-ayrı vaxtlarda qatılmadı və təsəvvür edin ki, həmin o proseslərdə bəzi vaxtlarda Minsk qrupu bu məsələni öz inhisarına almağa çalışırdı. Yəni ki, tutaq ki, Minsk qrupun, yəni ki, Avropa Şurasının Parlament Asambleyasında 2016-cı ildə deməli, məruzəçilər var idi. Məruzəçilərdən biri Robert Walter, bir də Milisa Markoviç. İki sənət hazırlamışdılar. Birincisi, Azərbaycanın işğal olmuş Dağlıq Qarabağ bölgəsində vəziyyətə dair. İkincisi isə içməli su ilə bağlı, sərsəng su anbarı ilə bağlı olan məsələ idi. ATƏT Minsk qrupu 2016-cı ilin yanvar ayında dərhal bəyanat verdi ki, bu bizim ixtiyarımızda olan məsələdir, buna heç bir kəs qarışa bilməz və bu danışıqlar prosesini pozur. Bu nə deməkdir? Bu, deməli, birbaşa münaqişənin dondurulmasına gətirib çıxardı. Sonra işğal olunmuş və ərazilərdə vəziyyətlə bağlı BMT Baş Asambleyasının 2006-2008-ci ildə keçirilən sessiyalarında yenə də Minsk qrupunun həmsədrləri buna qarşı çıxdılar. Yəni ki, işğal faktını qəbul etmək istəmirdilər. Ayrı-ayrı vaxtlarda bu sənədlər, yəni ki, biz 2001-ci, artıq 99-dan indiyənə qədər keçirilən o danışıqların prosesinə baxsaq isə, orada deməli, Paris prinsipləri oldu, sonra Praga formatı oldu, ondan sonra gəldi çıxdı 2007-ci ildə Madrid prinsipləri, baza prinsipləri. Və həmsədir dövlətlərin rəhbərləri 3 dəfə bəyanat verdi. 2009-cu ildə deməli, Akvildə, 2010-cu ildə Muskokda, 2011-ci ildə isə Dovil şəhərində, yəni ki, bu baza prinsiplərini yerinə yetirməyə dair. Amma Ermənistan bu baza prinsiplərini yerinə yetirməkdən həmişə boyun qaçırdı. Amma ATƏT-in Minsk qrupunun təzyiq etmə mexanizmi yox idi. Onu yetmək istəmirdilər ayrı-ayrı vaxtlarda. Ayrı-ayrı vaxtlarda onların verdiyi, bax, görürsünüzmü, cənab prezidentlə görüşdə də yenə də tərəflər söz işlədilir. Ayrı-ayrı vaxtlarda yenə də təcavüzkarla təcavüzə məruz qalan eyni tutuldu. Yəni, onların məqsədi ancaq bu məsələni dondurulmuş vəziyyətdə qoruyub saxlamaq, status quo-nu qoruyub saxlamaq idi. Mən bir məqama aydınlıq getirmək istəyirdim. ATƏT-in Minsk qrupunun təzyiq etmə mexanizmləri var idi. Əslində, ATƏT-in Minsk qrupu həmsədrlərinə, ATƏT-in fəaliyyətdə olan sədri tərəfindən verilmiş 15 maddəlik bəndin 11-ci bəndində açıq şəkildə bu mexanizmlər göstərilirdi ki, əgər tərəflər konkret olaraq işğal faktından söhbət gedirdi, öz öhdəliklərinə əməl etməzlərsə və BMT qətnamələrinin həyata keçirilməsi istiqamətində konkret olaraq addımlar atılmazsa, o zaman ATƏT-in Minsk qrupunun həm sədrləri fəaliyyətdə olan ATƏT sədri ilə məsləhətləşdikdən sonra BMT Təhlükəsizlik Şurasına yeni qətnamələrin qəbulu ilə bağlı müraciət edə bilərlər. Bu yeni qətnamələrin mahiyyəti ondan ibarət idi ki, Ermənistana konkret şəraitdə işqalçıya qarşı sanksiyalar tətbiq olunsun. Amma ATƏT-in Minsk qrupunun həm sədrləri nəinki buna cəhət göstərdilər,
əksine BMT'de kaldırılan meselelerde her zaman bu faktör, işgal faktörünü bloklamaya cevap gösterdiler. Mahiyyət de bundan idi. Aslında dalana direnmesinin mahiyyəti ATƏT'in Minsk grupunun öz mandatına əməl etmemesindeydi. Meselelerin mahiyyəti de budur. Teşekkür ederim. Hem de orada bir mesele de var. Elçin Məlim, o ATƏT'in faaliyette olan sədrini siz toxundunuz o meseleyle bağlı. Onun bu iller ərzində keçirdiği çoxsaylı deməli monitorinqlər var idi. Heç şübhəsiz ki, cənab prezident təsadüfən orada veteran sözünü işlətmədi. Yəni o məs o ATƏT-in fəaliyyətində olan sədrin xüsusi nümayəndəsi. Bəli, xüsusi nümayəndəsi ki var idi. ATƏT-in fəaliyyətində olan sədrin xüsusi nümayəndəsi. Ancaq Kaçbışıq. Ona aid idi. 97-ci ilin yanvarın 1-dən onun deməli mandatı var. Amma hər il o 2-3 dəfə gedib monitorinq keçirib gəlirdi və bəyanat verirdi ki, insidentsiz başa çatıbdı. Bəs Ağdamda 9 yaşında uşaq snayperlə öldürüləndə, Qazaxda Aygün Şahmalıyeva öldürüləndə, oyuncağı suya bıraxanda, ondan sonra yaş yarımlıq körpə öldürüləndə, o nənəsinə bir yerdə. Bəs onda bu insident deyil idi. Gəncəyə 2 dəfə Smeş raketləri, qadağan olmuş bombalar atılanda, Bərdəyə 2 dəfə atılanda, Tərtərdə qəbristanlığa dəfn mərasimi zamanı o bombalar atılanda ATƏT-in o fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi o niyə bir dəfə bəyanat vermirdi? Və mən demək istədiyim o idi ki, yəni onlar bunu etmək istəmirdilər və istəməyiblər. Hər dəfə də təcavüzkarla təcavüzə məruz qalan eyni tuflar. Ona görə cənab prezident axırıncı çıxışlarında həmişə vurğuluyurdu ki, biz sizdən konkret mənalı, yəni ki, bəyanatlar gözləyirik, ünvanlı bəyanatlar gözləyirik. Amma o ünvanlı bəyanatları biz görmədik. Bəli. Ona görə də cənab prezident onlara tənqid etdi və tənqid etməyə də çox haqlı idi. Çünki həqiqətən də onların bu illər ərzində görəcəyi işlər demək olar ki, fəaliyyətsizlik kimi qiymətləndirilə bilər. Gələcək perspektivdə də mən onların fəaliyyəti ilə bağlı ortada bir işləyəcək bir mexanizm görmürəm. Təşəkkür edirəm. Kifayət qədər müfəssəl toxundunuz, tarixi ekskursiya elədik və prezidentlərin görüşləri məsələsinə toxundunuz. Ən azından Ermənistanın 2-ci və 3-cü prezidenti ilə 2003-cü ildən 2018-ci ilə qədər prezident İlham Əliyev arasında səhv etmirəmsə 30-a yaxın görüş keçirmiş və həmsədrləri təbii ki, qəbul etdiyi də səsləndirilən fikirlərdən biri də ondan ibarət idi ki, müharibənin uduzulması Ermənistan ictimaiyyətində hazırda fərqli şərh olunmağa çalışılır. Amma əsl məğlubların kim olduğunu cənab prezident açıq şəkildə öz ifadə elədi nitqində və istəyərdim həmin hissəyə bir daha nəzər salaq, daha sonra söhbətimizi davam etdirəcək. Biz Sarkisyan və Köçəryanı məğlub etdik. Onlar məsuliyyəti Paşinyanın üzərinə atmaq istəyirlər. Ancaq mən demişəm ki, Paşinyan heç kimdir. O, Sarkisyan və Köçəryan rejiminə qarşı etiraz dalğası üzərində hakimiyyətə gəlmiş təsadüfi bir insandır. Bu adamın heç bir bilik və təcrübəsi yoxdur. Onun beynəlxalq münasibətlər və ölkənin idarəçiliyi haqqında təsəvvürü yoxdur. Həyatında kiçik bir kolxoza belə rəhbərliyə etməyən insandı. Yəni, təhcə onu günahlandırmaq olmaz, düzdür. O, bizi təhrik etdi, qəbul edilməz hərəkətlər etdi və buna görə cəzalandırıldı. Lakin biz Sarkisyan və Köçəryan ordusunu məğlub etdik. Bu ordunu 30 il ərzində yaradanlar onlar idi. Beləliklə, bu hərbi cinayətlər hazırda sənədləşdirilir. Biz artıq bizim şəhərlərə qarşı törədilən əməllərlə bağlı hüquqi prosedurlara başlamışıq. Biz beynəlxalq tərəfdaşlarımızı dəvət etmişik ki, mülki əhalimiz, infrastrukturumuz, dini və mədəni abidələrimizə dəymiş ziyanın müvafiq təhlili aparılsın. Hər bir şey sənədləşdiriləcək. Və biz bu cür şəraitə uyğun olaraq zəruri addımlarımızı atacaq. Arzu Məlim, cəmi 2 il ərzində Paşinyanın o iddialarının hansı nəticələrə gətirib çıxardığının biz hamımız, bütün dünya, təkcə biz yox, şahidiyik. Və ATƏT-in Minsk qrupu həmsədirləri bugün həm də İrəvanda olublar və orada Paşinyan növbəti iddialarını səsləndirib, onlardan bir neçəsini istəyərdim bir daha səsləndirək və bu xüsusda söhbətimizi davam etdirək. O iddia eləyir ki,
Dağlıq Qarabağın statusu xalqların öz müqəddəratını təyin etmə prinsipi üzrə aparılmalıdır. Yenidən bu məsələyə qayıdılır. Daha sonra bir ifadə işlənib, Azərbaycanın dırnaq arasında təbii ki, işğal etdiyi 7 rayondan çəkilmə məsələsi gündəmə gətirilib. Daha sonra Qarabağ əhalisinin təhlükəsiz geri qayıtması təmin olunmalıdır. İddialar içərisindədir və ermənilərin mədəni, dini, irsi qorunmalıdır. Bu məsələlərə münasibətinizi bilmək istəyərdik. Reallıq dərk edilmir, yoxsa növbəti təxribat şərtləridir? Çox hörmətli dostlar da qeyd elədi. Bilirsiniz, ümumiyyətlə, ATƏT-in Müsqub təmsilinin fəaliyyəti və yaxud diğerinin fəaliyyətsizliyi dövrü əsasən Koçaryan və Sarkisyan dövrünə təsadüf edir və bu Qarabağ klanının demək olar ki, orada bərkiməsinə, ondan sonra hakimiyyətə gəlməsində bəlkə də dolayı yolla bunların rolu oldu. Elçin müəllim də mühüm məsələlərə toxundu, hər iki elçin müəllimlər. Təsəvvür edin ki, əgər belə istehkamlar qurulurdusa, bu təmas xəttində müəyyən texnikanın yerləşdirilməsi məsələsi gündəmə gəlirdisə və buna ATƏT-in Minsk qrupunun həmsədrləri susurdularsa, düşünürəm ki, bunlar birbaşa özləri də bu məsələlərə cavab dedilər. Necə ola bilər ki, Kaspişikin keçirdiyi o monitorinqlərdə illər boyu bu istehkamların qurulmasına, xəndəklərin qazılmasına, müxtəlif texnika üçün dərin yeraltı keçidlərin qazılmasına bunlar göz yumub. Bunun özü, düşünürəm ki, özü bir cinayətdir. Eyni zamanda son iki ildə demək olar ki, bunların fəaliyyəti sadəcə olaraq güya ki, demokratik dalğa üzərində gəlmiş Paşinyan hakimiyyəti qorumaqdan ibarət olub. Əvvəlcə həm qondarma qurumundan olan Qarabağ klanını müdafiə edirdilər, indi başlayıblar Paşinyanı müdafiə etməyə. Paşinyanla ümumiyyətlə o qondarma qurumun rəhbərləri arasında, eyni zamanda Qarabağ klanının arasında çox fərq var. Paşinyan küçədən gəlmiş bir rəhbərdir. Onlar, necə deyərlər, səhra komandirləri idi. Qan içən Azərbaycan dövlətinə və dövlətçiliyinə qarşı daim müxtəlif aspektlərdən istər Xocalı soyqırımı istər, digər məsələlərdən gəlmiş şəxslər idi. Hərbi cinayətlər. Təbii ki, bunlar hərbi cinayətkarlardır. İndi hamısı da axtarışdadır və yaxud cinayətlərlə bağlı cavab verməlidirlər. Siz təsəvvür edin, lakin bilməməzlikdən və yaxud bilərikdən bunlar Paşinyanı bir oyuncağa çevirdilər. Paşinyan gəlib, əgər Şuşada cıdur düzündə rəqs edirdisə, sərxoş vəziyyətdə, eyni zamanda parlamenti orada yaratmaq istəyirsə, bundan əvvəlki rəhbərlər bunu etmədi. Bunlar müəyyən qədər Azərbaycanın qürur hissinin nədən ibarət olduğunu, vüqar hissinin nədən ibarət olduğunu çox ciddi başa düşürdülər. ATƏT-in Minsk qrupunun həmsədrlərinin Ermənistana səfərində də siz dediyiniz kimi Paşinyan yenə də orada bir qırmızı xətlə cənab prezidentin bunlara dediyi sözü də qeyd etdi. O çağırılmamış qonaqlar məsələsini. Eyni zamanda üç siz dediyiniz məsələlərin üzərində dayandı. Hər bir millətin öz müqəddəratını həll etmə prinsipi, eyni zamanda yenidən həmin ərazilərə baxmaq. Vaxtı ilə ATƏT-in Minsk qrupunun həmsədrləri o təmas xətti deyilən ərazidə texnikalar qurmaq istəyirdi. Kim ATƏT-i birinci pozdu, kim ikinci pozdu. Söhbət başqa məsələlərdən getmirdi, cinayətlərdən getmirdi. Siz təsəvvür edin, o qədər də uzaq deyil. Tovuz hadisələri, Bərdə, eyni zamanda Elçin müəllim də qeyd elədi, Gəncə, bunların heç birində bunlar görünmədi. Bir monitorinq keçirmədi. Cənab prezident də qeyd etdi, bu görüş deyəsən, bir il müddətində, son bir ildə bunlar, ümumiyyətlə, bu regiona səfər ediblərsə də Azərbaycanda görünməyiblər. Yəni, bunlar öz fikrinlə yaşayan insanlar olub. Eyni zamanda mən düşünürəm ki, ATƏT-in Minsk qrupunun görüş formatına yenidən qayıtmağın əsas istəyi məhz Ermənistanla bağlıdır. Ayrı-ayrılıqda orada təmsil olan dövlətlərin vasitəsilə müəyyən qədər qondarma qurumun bir vasitəçi rolu oynamaqla, onların problemlərini həll etməklə. Eyni zamanda ATƏT-in Minsk qrupunda həmsədrlərində Azərbaycanda həmin işğal olunmuş ərazilərdə öz siyasi, iqtisadi və hərbi maraqları olub. Bugün onlar qəbul edə bilmirlər ki, məhz Türkiyə və Rusiya vasitəsilə bu problemlər müəyyən qədər həll olundu. Eyni zamanda həm Rusiyanın, həm Türkiyənin rolu mühümdür. Yəni, Türkiyəni biz kənara da qoya bilməliyik, çünki ATƏT-in Minsk qrupunun üzvlərindən biri də məhz Türkiyədir. Ona görə də nə qədər bunlar çalışsa da ki,
o dövləti bir başqa bir formada ortaya qoysunlar və yaxud münasibət bəsləsinlər. Eyni zamanda ərazidə olan sülhməramlı qüvvələrlə bağlı. Əgər yadınızdadırsa, müharibənin elə qızılmış bir vaxtında, necə deyərlər bu, pik nöqtəsində bir Skandinaviyadan sülhməramlı qüvvələrin gəlməsi ilə bağlı bir məsələ ortaya çıxdı. Gördünüz, məsələn, müəyyən regional ölkələr, digər dövlətlər necə reaksiya verdi? Yəni, bunların hamısı ölçülmüş, biçilmiş məsələlər idi. Ona görə də məhz Ermənistanda keçən görüş bir mənalı şəkildə əvvəlcə onların Xarici İşlər Naziri, onun görüşü, ondan sonra məhz Paşinyanla görüşü, yenə də bütün fokus gəlir işğaldan azad olunmuş ərazilərə, qondarma quruma. Bu söhbətimizdən öncə İlçin müəllimlə də danışdıq. Gördünüz, Arayik Arutunyan söhbəti artıq çıxıb. Çünki bunun hər hansı bir statusu yoxdur. Baxmayaraq ki, o müəyyən bəhanələr gətirir kütləvi informasiya vasitələrində ki, Rusiyanın nümayəndəsi orada olmadığına görə mən görüşü gəlmədim. Lakin Rusiyanın nümayəndəsi müvəkkil kimi orada iştirak edən nümayəndəsi var idi. Yəni, belə məsələlər düşünürəm ki, bunların ötkəmsizliyi, bunların qərar qəbul edilməməsi, edə bilməməsi, ATƏT-in müskun həmsədirlərinin ikili standartdan yanaşmaları, öz dövlətlərinin maraqlarını ümumi maraq kimi ortaya qoymaq fikirləri gətirib belə bir vəziyyətə çaldı. Lakin, bilirsiniz, biz qalibik, biz öz ərazi bütövlüyümüzü tam şəkildə bərpa etmiş bir dövlətik. ATƏT-in müsk qrupunun gələcək fəaliyyətinə də gələndə Birləşmiş Millətlər Təşkilatının patronajı altında qaçqın köçkünlərin yerləşdirilməsi məsələsi var. Eyni zamanda Hadrutda baş verən hadisələr var, digər hadisələr var. Bunlara reaksiya versinlər, bunlarla bunu danışsınlar. Yoxsa kim ateşkəsi neçə dəfə pozdu, neynədi, kim vaxtı ilə neynəyib, bu prinsiplərdən çıxış etmək mümkün deyil. Çünki onlar doğrudan da get-gedə Azərbaycanda öz nüfuzunu itirmək üzrədilər və onların nə fəaliyyəti də demək olar ki, Azərbaycan tərəfindən qeyri-adekvat qarşılanır. Yəni, bu nə məsələdir? Yəni, nə vaxta qədər belə olar? Hadrut məsələsində toxunuz, yeri gəlmişdə elə həmin görüşdə və Hadrut məsələsində Azərbaycan yenə də ittiham olunurdu qarşı tərəf. Rüfət mənim, cənab prezident orada o beynəlxalq məhkəmələrə, hansı ki onlar cinayət törədiblər, ona görə həm də qeyd edir ki, bilavasitə Minsk qrupu da bu məsələlərdə məsuliyyət daşıyır. Eyni zamanda biz unutmamalıyıq ki, cənab prezident Tərtərdə səfəri zamanı 3-4 ay bundan əvvəl ensaylı hərbi hissədə orada görüşdə demişdi ki, Ermənistanda hakimiyyət dəyişə bilər, amma onun faşist terrorçu mahiyyəti dəyişməz olaraq qalır. Çox yaxşı vurguladı Arzu müəllim. Onların bütün hakimiyyətləri dövründə, Arzu müəllim, istər Sarkisyan, istər Koçaryan dövründə, istər sonra Nikol Paşinyan dövründə də, bunlar həmişə o, siz sual verdiniz ki, öz müqəddəratını təyin etməyə, Dağlıq Qarabağ statusu məsələ. Bu məsələlərdə bunların mövqeyində dəyişiklik yoxdur. Və bugün də həmin qadrları gördünüz kimin arxasınıza gedirlər? Xocalı soyqırımı törədənin arxasınıza. Yəni ki, onlarda artıq bütün bu məsələlərdə həmişə o öz müqəddəratını təyin etmə məsələsi həmişə gündəndə olubdur. Amma onlar öz müqəddəratını həll eləyiblər. Ermənistan dövləti artıq var. Cənab prezident bunu dəfələrlə qeyd edib ki, Dağlıq Qarabağa status verilməyəcək və Azərbaycan heç bir bax, ikinci erməni dövlətinin yaradılmasına imkan verməyəcək. Bir də bir məsələ var. ATƏT-in Minsk qrupun deməli, həmsədirləri və eyni zamanda Anja Kaspişiklə bağlı çox vacib bir detalı da diqqət çəkmək istəyirəm. Bəlli olduğu kimi fakt araşdırıcı missiya ərazilərə göndərilmişdi, amma ərazilərin dağıdılması barəsində konkret olaraq hesabatlar olsa da, bunun nəticəsi olaraq biz ATƏT-in Minsk qrupunun hər hansı bir bəyanatını görməmiş. Başqa bir önəmli məqamlardan biri, hansı ki biz burada Gəncə, Bərdə, Tərtərdən danışdıq və ərazilərimizin dağıdılmasından danışdıq, o silahlar haradan idi və necə verilmişdi, deməli, separatçı rejimə və yaxud oradakı işğalçı qüvvələr. Bəlli olduğu kimi, Avropada adi silahlar haqqında cinah sazişi var və həmin sazişin Ermənistan da üzvüdür. Doğrudur, işğal altında olan Azərbaycan ərazilərində hər hansı bir statusla yanaşma ola bilməzdi, amma Anjı Kaspiçik həmin ərazilərdə olurdu və ATƏT bu
cinah sazişinə nəzarətə görə məsuliyyət daşıdığına görə o da ATƏT-in fəaliyyətdə olan Səmbirin xüsusi nümayəndəsi kimi ən azı həmin ərazilərdəki silahlanma haqqında ATƏT qarşısında məsələ qaldıra bilərdi və yaxud daha yüksək səviyyədə bu məsələlər gündəmə gəlməliydi. Amma Ancı Kaspiçikin hesabatlarının heç birində separatçı rejimin qeyri-qanuni olaraq silahlandırılması, Azərbaycan ərazilərinə qeyri-qanuni olaraq işğalçı qüvvələr tərəfindən silahların gətirilməsi, ballistik raketlərin gətirilməsi barəsində heç bir kəlmədə söz olmuyor. Əslində, bu davranışın özü bugün sübuta yetirir ki, Bərdədə, Gəncədə və digər Azərbaycan ərazilərində qətlə yetirilən Azərbaycan, mülki Azərbaycan vətəndaşlarının qanı ATƏT-in həmsədrlərinin də və eyni zamanda Ancı Kaspiçikin də üzünə sıçrayıb və onlar əllərini bu qanından təmizləyə bilməz. İnisarçılıq məsələsini toxundu, bu məsələni bir qədər genişləndirək. Çox qısaca buna Rüfət müəllim aydınlıq gətirə bilər. Məsələn, Minsk qrupunun həmsədrlərinin xüsusi olaraq əlahiddə şəkildə bir təsisat deyil. BMT Təhlükəsizlik Şurasının qərarı ilə yaradılan təsisat deyil və yaxud ona beynəlxalq məhkəmə tərəfindən hasta status verilməyib. Elə bir şey yoxdur. Bu, ATƏT-in fəaliyyətdə olan sədri tərəfindən təyin edilən insanlardır. ATƏT-in, deməli, ölkələr də ATƏT-in xarici işlər nazirlərinin, deməli, toplantılarında seçiliblər. Yəni, bu, xüsusi olaraq böyük bir statusa malik olan bir struktur deyildi. Yəni, mahiyyət etibarilə. Tərəflərdən biri bu formatın özünə təsir etmə imkanı var mı? Təklif və yaxud digər bir ölkənin iştirakı ilə bağlı yoxsa? Tərəflərdən yoxdur əslində. Əslində, burada ən yanlış cəhətlərdən biri bütövlükdə Minsk prosesində ATƏT-in həmsədrlərinə üstünlük verilməsidir. ATƏT-in üzvü olan Minsk qrupunun digər dövlətləri prosesdən faktik olaraq kənarda qalıblar. Əslində, bunun özü də belə deyək, demokratik idarə etmə forması deyil. Yəni, əslində, burada demokratik yanaşmada söhbəlidir. Ayrı-ayrıqda xarici işlər nazirlər özləri müraciətlə müraciət edə bilər və bunun da nəticəsində onların dövlət başçıları müəyyən qərarlar qəbul etmək imkanına malikdirlər. Və bir məsələnin də Hadrut məsələsini bilirsiniz. ATƏT-in Minsk qrupunun həmsədrlərində təmsil olunan hər bir dövlət ayrı-ayrılıqda yadınızdadırsa Raqqada IŞİD öz bayrağını qaldıranda bütün hamısı bir mənalı şəkildə onları terrorçu adlandırdı, bunların statusu yoxdur. Necə ola bilər ki, məhz Ağdərə ərazisində qondarma qurum hansısa separatçıların bayrağını qaldırırlar. Buna hər hansı bir reaksiya yoxdur. Bu, heç kim tərəfindən tanınmayan bir dövlət, statusu olmayan bir qurum, eyni zamanda bayraq. Yəni, bilirsiniz, ikili standartlar buradan başlayır ki, orada, deməli, bu Raqqada olanlar, IŞİD-in qruplaşmaları, bunlar terrorçulardır, bunlarsa öz müqəddəratını həll etməyə çalışan bir şəxslərdir və yaxud bir millətdir. Bu necə ola bilər? Yəni, bilirsiniz, o ikili standartlar daimi var, bu yanaşmalar daimi var və çox təəssüf ki, bunu da belə bir dövlətlər öz gündəlik işlərində praktika keçirirlər. Elçin mənim toxundu, Rüfət mənim bir məsələyə bayaqları toxundu. Arzu mənim, siz də toxundunuz. Bəli. Onlar dəfələrlə Ağdamda, hələ müharibəyə qədər Ağdamda hərbi təlim keçirirdilər də. Hərbi təlimə bir dəfə də olsun reaksiya olubmu? Cənab Prezident, yəni mən onu demək istəyirdim ki, Elçin müəllim, Cənab Prezident ona görə o məsuliyyət, cinayət məsuliyyəti məsələsinə toxundu ki, bax, demografik vəziyyətin dəyişdirilməsi istiqamətində Suriyadan və Livandan kifayət qədər ora ermənilər köçürülübdür. Faktaraşdırıcı misiyanın iki dəfə ora səfər olubdur və orada da Laçında və digər ərazilərdə neçə min o ərazilərdən köçürülmüş. Qanunsuz, bəli, qeyri-qanunu artıq məskunlaşma, o demografik tərkibin qəsdən dəyişdirilməsi istiqamətində bir dəfə də olsun bəyanat verməyiblər. Halbuki faktaraşdırıcı misiyanın hesabatında o var. Ondan sonra Cənab Prezident xüsusi vurguladı ki, biz Ağdam məscidinə getmişdi Cənab Prezident axı. Ağdam məscidinə Kaspiçik gedib gələndən sonra Ağdam məscidini görmüşdü. Bəs nə üçün bir dəfə Ağdam məscidinin hansı hala salındığı haqqında məsələni qaldırmamışdı? Həm orada qeyri-qanuni fəaliyyətlər var idi. Müxtəlif ölkələrin, arzu müəllim, şirkətləri var idi ki, orada Kəlbəcərin qızılını çıxardırdılar. Faydalı qazantılarını çıxardırdılar. Onları deməli, hamısını Ermənistana daşıyırdılar. İsti suyu onlar istismar edirdilər. Yəni, bütün Azərbaycana məxsus olan həm maddi mədəniyyət nümunələrimizi dağıtmışdılar, erməniləşdirmişdilər, özünükləşdirmişdilər. Orada olan indi deyirlər ki, xristiyan məbədləri. Xristiyan məbədləri dedikdə, onlar hamısı Alban məbədləridir. Onları erməniləşdiriblər.
Və işğal dövründə təsəvvür edin ki, Laçında, Kəlbəcərdə, Ağdamda, heç bir Cəbrayılda, heç bir vaq erməni yaşamayıb. Amma işğal vaxtında Laçında da, Kəlbəcərdə də, həmin ərazilərdə də kilsələr tikiblər. Və bu yaxınlarda bir faktı açdılar, bizim o artıq o ərazilər azad olunandan sonra. Onlar demə nə edirmişlər? Müxtəlif sexlər aşkara çıxarıblar, deməli, xaç düzəldirmişlər, o xaçı deməli, salırmışlar sirkəyə, bir il saxlayırmışlar o daşı sirkədə, sonra həmin o titikləri o kilsə adını ki adlandırırlar, o xaçları ora bastırırmışlar və onları artıq erməni maddi mədəniyyəti nümunə kimi bugün təqdim edib, dünyaya haray salırlar. Bəs yaxşı, ATƏT-in o istər faktaraşdırıcı missiyası, istər ATƏT-in fəaliyyətdə olan sədrin şəxsi nümayəndəsi orada gedib monitoru keçirib, gəlib deyəndə ki, insidentsiz başa çatıb. Bəs orada Ermənistan rəhbərləri 45 minlik hərbi təlim keçəndə Ağdamda, bəs buna niyə reaksiya vermirdilər? Bəs o qeyri-qanunu o şirkətlərin oradan fəaliyyətlərinə dair niyə bir dəfə vermədilər bəyanat? Və o bəyanatların hamısında mövcud status-quo-nu qoruyub saxlamaq, tərəflərdən ancaq atəşkəsi qoruyub saxlamaq tələb olunurdu. Bu da cənab prezidentin qeyd elədiyi kimi artıq işğalçını öz adı ilə çağırmaq deyil, bu işğal rejiminin qoruyub saxlanmasına xidmət edən bir qurum idi. Yəni, bizə aydın oldu ki, artıq 28 ildən sonra bu qurum münaqişəni nizama salmaq üçün yox, münaqişəni dondurmaq üçün yaradılıbdır. Və bu baxımdan da Elçin Məhəm çox doğru vurguladı ki, onların o fəaliyyətdə olan sədrinin mütəmadi olaraq orada keçirdiyi monitorinqlərin nəticəsiz qalmasının səbəbi məhz onların həmin o təzyiq etmə mexanizminin işləməməsi və istəməməsi. İşlətməməsi. Var, həlbəttə ki, var. Birbaşa yoxdur, amma dolayısıyla müraciət etmə imkanları var. Amma onların verdiyi, qeyd etdiyimiz kimi, bugünə qədər bəyanatların hamısı kağız üzərində qaldı. Bundan sonra onlar hansı təklifi ortaya qoya bilərlər? 44 günlük hərbi qələbədən sonra biz BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsini, ikisini hərbi uğurlarımızla, ikisini isə artıq siyasi müstəvidə, artıq həll etmiş isə, bundan sonra onlar gəlib Dağlıq Qarabağın öz müqəddərini təyin etməsini ortaya qoyacaqlar İravandakı kimi. Hansı məsələni ortaya qoyacaqlar? Qeyd etdiyiniz faktlar elə cənab prezidentin orada səsləndirdiyi ATƏT-in Minsk qrupu bacarmadı ya istəmədi? Açıq sualına elə yəqin ki, cavabıdır. Çox hörmətli Elçin müəllimlər hər ikisi bir məsələni qeyd elədi. Bilirsiniz, məsələn, Tovuz hadisələrinin indi açılır ki, Ermənistan ordusunun baş qərargah rəisi Paşinyana müraciət göndərmişdi ki, bu istiqamətdə müharibə aparmaq olmaz. Burada sərhəd pozuculuğu etmək olmaz. Burada hər hansı bir... Çünki buradan beynəlxalq səviyyəli kommunikasiyalar keçir. Lakin buna baxmayaraq Paşinyan bir mənalı şəkildə qərar qəbul etmişdi ki, məhz dünyaya göstərmək üçün ki, biz hətta o beynəlxalq kommunikasiyaların böyük layihələrin keçdiyi kəmərləri də vura bilərik. Bunu öz ağlından eləmişdi. Lakin təsəvvür edin, orada Amerika Birləşmiş Ştatlarının da marağı var, Rusiyanın da marağı var, həmin o kəmərlərdə, eyni zamanda Fransanın da marağı var. Necə ola bilər ki, Kaspişik ya digərləri bu haqda öz hakimiyyətlərinə, öz dövlətlərinə məruzə etməsinlər? Çox təəssüf ki, bunda da sustular, burada da susmaqda öz maraqlar vardır. Bəli, Elçin müəllim də qeyd elədi. Kəlbəcərdə çıxan qızılı, Zəngilanda çıxan vejnəli qızılını Fransaya daşıyıb Patek Filip şirkətinə peşkəş edirdilər. Yəni, bunlar təbii ki, bunların hamısından xəbər olub, bunları demək. Deməli, iqtisadi, siyasi və hərbi maraqları olan dövlətlər var idi. Bunlar necə görmürdülər ki, İranla 140 kilometrə yaxın ərazi boz zonadır, buradan narkotik vasitələr daşılır. Təsəvvür edin ki, ümumiyyətlə bir-iki rəqəm, desəm, Əfqanistanın nəzarəsi zonaya çevirmişdir. Bəli, istehsal etdiyi narkotik Avropaya çatında 170-180 milyard dollarlıq belə bir narkotik yedirdi. Onun demək olar ki, 55-56 milyardı məhz Qubatlı və digər ərazilərdə, dağətəyə yerlərdə plantasiyalar var idi. Eyni zamanda bunlar laboratoriyaları var idi. Bunda niyə bu susurdu? Niyə bunu sada demirdilər? Məlum məsələ, sizin funksiya nədən ibarətdir? Ancaq gəlib getmək, kimsə haradasa atəşi pozdu, atəşkəsə rəyət eləmədi, bunları xəbər vermək. Bu ərazini tam şəkildə ermənilər zəbt etmişdi, ermənilərin havadarları zəbt etmişdi. Oradan böyük vəsaitlər qazanırdı, orada cinayətkarlıqla məşğul idi. Çox təəssüf ki, bunlara da susurdular. Məhz cənab prezident bunu da... İşte bu qeyri
qanuni fəaliyyətlə bağlı məlumatsızlıq məsələsi yəqin ki müzakirə predmeti ola bilər. Peykdən necə deyirlər o sovet vaxtı deyirlər 5 qəpilik görünürsə 5 santimetr görünürsə bunlar görmürdüm ki bunlar nə oyunlar çıxardırlar burada. Digər tərəfdən Azərbaycan mütəmadi olaraq bu arada hesabatlar təqdim edirdi. Həm narkotrafiklə bağlı həm də qeyri-qanuni olaraq Azərbaycan təbii resurslarının istismar edilməsi ilə bağlı. Həmin ərazilərdən faktiki olaraq böyük gəlir əldə olunurdu, həddən artıq böyük gəlirlər. Bunlar lobiçilik işinə xərclənirdi, bunlar qeyri-qanuni cinayət əməllərinin həyata keçirilməsinə, terror aksiyalarının həyata keçirilməsinə yönəlirdi. Faktik olaraq bugün artıq Ermənistan tərəfi iqtisadi baxımdan Azərbaycanın öz ərazilərini işğal etməsindən nə qədər uduzduğu barədə rəqəmlər statistikanı açıqlamağa başlayıb. Bəlli olub ki, 50 min hektar ərazidə buğda becərilməsi nəticəsində 550 min ton Ermənistana buğda gəlirmiş. Eyni zamanda mədən sənayesindən əldə olunan kütləvi böyük vəsaitlər də Ermənistanın iqtisadiyyatına dolayısı yolla yönəlilmiş və bu təkcə Ermənistan iqtisadiyyatına deyil, eyni zamanda həmin bugün Ermənistanı vaxtilə himayə edən, müdafiə edən ölkələrin də müəyyən siyasi dairələrinə istiqamətlənmiş. Faktik olaraq Azərbaycanın ərazisindən çıxarılan vəsaitlə Azərbaycanın ərazilərinin işğalınıb, qorulub, saxlanılmasına dəstək prosesi həyata keçirilib ki, bu ancaq ermənilərin ağlına gələ bilər və onların əxlaqına uyğun ola bilər. Amma bir mənalı şəkildə deyə bilərik ki, bir məsələ də var. Mütəmadi olaraq ora qeyri-qanuni səfərlər olurdu. Qeyri-qanuni səfərlər bizim Xarici İşlər Nazirliyinin deməli arzuolunmaz şəxslər siyasətinə salınırdı həmin adamlar. Təsəvvür edin ki, ora bir neçə il bundan qabaq həmin statistikaya baxmışdım. Səfər edənlərin deməli arzu müəllim 60% həmsədr olan dövlətlərin özündən idi. Yəni Birləşmiş Ştatlardan, Fransadan və Rusiyadan ora səfər edənlər qeyri-qanuni səfər edənlər. Demək olar ki, artıq 60% onların ölkələrinin şəxsləri idi. Və ondan başqa, yenə də mən toxunmaq istəyirəm, onların o bugün o qaldırdıqları o məsələ ki var, xristiyan abidələr. Bəs bizim həmin ərazilərdə nə qədər görün məscidlərimiz dağıdılıbdır və orada heyvanlar saxlanılırdı. Axı bunun rəsmi, bunun şəkilləri də var idi, internetdə də var idi, hər bir yerdə də var idi. Artıq videolarda var. Videolarda var idi. Və bu şəkillərə və onların bir dəfə də olsun bu məsələyə münasibəti oldu mu, olmadı. Ondan sonra gəlin götürək Ermənistandakı vəziyyəti. Bax, Ermənistanda parlament güllə boran edildi. Ondan sonra 2008-ci ildə Sarkisyan hakimiyyətə gələrkən, mart hadisələrində, neçə nəfər qətlə yetirildi. Ondan sonra bir aydır ki, müqavilə imzalanandan ta bugünkü günə kimi Ermənistanda insanlar amansızlıqla döyülür, təhqir edilir. Yəni ki, insan haqlarının qorunması ilə bağlı o hər hansı bir təşkilat var. Cənab Prezident də çıxışında vurguladı, xatırlayırsınızsa xalqa müraciətində ki, haradasınız Avropa Şurası, Avropa Parlamenti və Avropa Şurasının insan haqları ilə bağlı komitələri var. Ondan sonra ATƏT-in Demokratik Təhsilatlar və İnsan Haqları İdarəsi. Niyə üçün səsini çıxartmır bu indiyənə qədər? Ermənistanda baş verən hadisələrin əla qədər. ATƏT həmin ATƏT-dir, Minsk qrupunu yaradan ATƏT. Yəni bu qurumun fəaliyyətsizliyi həm də ondan ibarətdir ki, ikili standartlar həm də ondan ölçülür ki, bu günləri onlar Dağlıq Qarabağın cinayətkar rejimdə toxunmadıq heç bu məsələyə, arzu müəllim. Neçə dəfələrlə orada qondarma prezident seçkilər keçiriblər. Parlament seçkilər keçiriblər. Referenduma qondarma dəyişiklər ediblər. Bir dəfə də olsun ATƏT-in Minsk qrupu bəyanat veribmi? Verməyib. Və bundan sonra da görürsünüzmü, yenə də onlar tərəflər sözünü işlədirlər. Tərəflər nə deməkdir? Tərəflərin biri təcavüzkardır, biri işğala məruz qalandır. Bir dəfə onların bəyanatında, 28 il ərzində verilən bəyanatda Ermənistan silahlı qüvvələrinin işğal etdiyi Dağlıq Qarabağ arası sözü yoxdur. Bir dəfə də olsun Dağlıq Qarabağı Azərbaycanın tərkib hissəsi kimi ayrıca elan onu qeyd eləməyiblər qırmızı xətlə. Yəni bunların məqsədi ancaq və ancaq orada işğalçı rejimi, orada işğalçı rejimin törətdiyi o cinayətləri örtbastır etməklə o nəzarətsiz zonanı, o qondarma rejimin tanınmasına Ermənistan tərəfindən göstərilən cəhdləri müdafiə etmək məqsədi. Təşəkkür edirəm, amma fakt-faktlığında qalır ki, münaqişə həll olunub, işğal altında olan torpaqlar işğaldan azad edilib və yeni reallıqla istəyərəkdən və ya istəmərəkdən artıq razılaşmaq
məcburiyyətindədirlər. Yəni bu labuddur və bundan sonraki mərhələ yalnız yeni reallıqlara istinadən. Əslində cənab prezidentin o kameralar önündə çıxış etməyə dəvət etməsi ATƏT-in Minsk qrupuna verilən qiymət idi. Çünki artıq kularda başqa söhbət, cəmiyyətə başqa mesaj, başqa tərəfdən başqa bir bəyanat verməyə ehtiyac qalmayıb. Azərbaycan artıq kulardakı söhbətlərin də, kamera qarşısındakı söhbətlərin də mahiyyətinə agahdır və proses artıq başa çatıb, bundan sonra diktə edən tərəf şərtləri yeni reallığı yaradan Azərbaycan Respublikası. Mən təşəkkür edirəm hər birinizə. Təəssüf ki, bizə ayrılan artıq efir vaxtı yekunlaşdı. Bir daha minnətdarım, vaxta bu studiyamıza gəlinizə görə. Hörmətli tamaşaçılar, əsas məsələlər bizimlə müzakirə olunur. Görüşənədək. Biz indi qorxmaz operatorumuz Elşad Heydərovla məhz hadisənin baş